Şimal Ərazibaş Gömrük İdarəsinin əməkdaşları küllü miqdarda mobil telefonların ölkənin gömrük sərhəddindən qanunsuz yolla keçirilməsi cəhdinin qarşısını alıblar. Unikal xəbər verir ki, idarənin əməliyyat və təhqiqat şöbəsinə daxil olan əməliyyat məlumatı əsasında Rusiya Federasiyası istiqamətində Samur Gömrük Postunun İdxal Gömrük Nəzarəti Xidmətinə daxil olan həmin ölkə vətəndaşı Davud Mirza Magomedovicin idarə etdiyi Volvo EFH12 markalı yük nəqliyyat vasitəsi saxlanılıb və gömrük yoxlaması həyata keçirilib. Yoxlama zamanı nəqliyyat vasitəsinin kabinkasında olan alt və üst yataq yerlərində döşəklərin içərisində gömrük nəzarətindən gizlədilmiş 14 ədəd iPhone 12 Pro, 62 ədəd iPhone 13, 22 ədəd iPhone 13 Pro, 71 ədəd iPhone 13 Pro Max markalı mobil telefonlar aşkar olunub. Qeyd edək ki, ümumi sayı 169 ədəd olan mobil telefonların dəyəri 457.300 manat təşkil edir.